Olmaz devlet memurusan. Devlet memuru vatandaşın kulluğunda durmalıdır. Jurnalist peşasına mani olursan. Yürüştü. Bir belə millet şahitdir ki bu insan media çəkilişinə hücum eləyir. Mənim ixtiyarım var, mənim sənədim var. Sən jurnalist. Bayraqları bayraq edən üstündəki qandır, uğrunda ölən varsa vatandır. Artıq neçənci dəfədir ki, kanalımıza regionlarda dalğalanan Azərbaycan və Türkiyə bayraqlarının endirilməsi ilə bağlı videolar göndərilir. Biz də həmin videoları sizlərlə bölüşürük. Kanalımıza yenidən sizlərdən eyni motivli video gəlib. Görüntülər sərhəd rayonumuz olan Ağdam rayonunun Papravənd kəndində çəkilib. Sakinlərin sözlərinə görə kəndin icra nümayəndəsi Əli Quliyev adlı şəxs zorla bayraqları endirməyə çalışıb, lakin kənd sakinləri ona mane olublar. Bayraq koordinat verir, müəllim deyir. Müəllim, mənim ixtiyarım var, mənim sənədim var. Sən jurnalist peşəsinə mane olursan. Jurnalist peşəsinə mane olursan. Yığışdı. Jurnalist peşəsinə mane olursan, qardaş sən. Bayraq nə koordinat? Elə məsləhət olur. Nə koordinat? Kim verir o məsləhət? Məsləhət kimdir? Sən kimsən, nə bura gəlmişsin? Baxın, bu müəllim deyir ki, bayraq koordinat verir, bunu sökün. Çox maraqlıdır. Bu boyda bayraqlar devlətdə dalğalanır. Qardaş, sən mani olma mana, mani olma mana. Baxın, ay cəmaat, mana hücum eləyir. Hal-hazırda bir belə cəmaatın içində müəllim mənə hücum eləyir ki, çəkiliş çəkmə. Media çəkilişinə mane olur, baxın. Bir belə millət şahiddir ki, bu insan media çəkilişinə hücum eləyir. Onun su gəldi sizə. Ha, su yoxdur sizə. Onunla gəlin maraqlanmırlar. Gəlin soyuna. Pandemiya müddətində niyə maraqlanmadınız bu cəmaat arasında? Nə etdim? Məsələyə münasibət bildirən Əli Quliyev deyib ki, o bayraqları endirmək istəməyib, lakin görüntülərdə bambaşqa sözlər deyib. Güya dalğalanan bayraqlar düşmənə istiqamət verirmiş. Nümayəndəsi olduğunuz kənddən bizə video göndərilibdi. Hansı ki, həmin videoda sizin vətəndaşlarla aranızda qarşı durma yaşanıbdı bayrağın endirilməsindən bağlı. Elə bir şey olmayıbdı. Biz getmişik ora, onlar elə şey. Heç elə bir şey olmayıbdı. Biz bayrağa canım qurban, ay xanım. Mən şəhid qardaşıyam, müharibə veteranıyam, kətiyəm. Orada vətəndaşlar... Çox üzr istəyirəm. Orada bəs kiçilik saat salırdılar. Mədəni şəkildə bir-biri anlaşdıq, gəldik ki, lazım deyil. Burada havay, haki, yola, belə heç nədən qalmaqal yaratmışdılar. Ağdam rayonunun icra başçısının birinci müavini Allahverən Əliyev isə bayraqların yenisi ilə əvəzlənməsi üçün endirildiyini deyib. Kanalımıza bir video göndərilib Ağdam rayonunun Papravert kəndindən. Orada deməli sizin icra nümayəndəviz Əli Quliyev dalğalanan Türkiyə bayrağını endirməyə çalışıb. Bilmək istəyirdim bu göstərişi icra hakimiyyəti verib, yoxsa öz baş nedir? Ümumiyyətlə ona bu haqqı kim verib? Xanım, nə var o? O standartlara uyğun düzəlmək üçün kömək eləyir. Onu kim hil eləyir? Valla biz de... Standarta uyğun olsun, qəşək rəngli olsun, hündür olsun, dəmir durbalarla, qəşəklə ayaqlı. Elə şey olur. Ancaq maraqlı burasındadır ki, müəllim, yəni bunu Əli müəllim izah etmir vətəndaşlara ki, mən bu səbəbdən indirirəm. Sadəcə olaraq çox köbutcasına bayrağı indirtməyə çalışır. Yox, qəti elə şey yoxdur, xanım. O məsələ oldu da, biz hamımızda məşğul olmuşuq. Hətta prezident aparatından yoldaşlar gəlmişdilər. Ondan yox, ümumiyyətlə, rayonumuza qonaq gəlmişlər. Hamısı öyle şey yoxdur. Standartlara uyğun yerləşdirmək üçün, yerlərini dəyişdirib düzəltmək üçün elə müraciət olun, eləmək. Bir-birinə zid iki fərqli fikirlər. İndi kimə inanardı? Amma ortada bir fakt var. Doğrudan da regionlarda Azərbaycan və Türk bayraqları endirilir. Onlara ögey münasibət bəslənilir. Bayraqların endirilməsi göstərişini isə rayon icra başçıları verir. Bəs görəsən,
icra başçılarına bu göstərişi kim verir?